Fevralın 15-dən itibarən ölkəyə şəxsi istifadə məqsədi ilə gətirilən və gömrük orqanlarında bəyan edilməyən mobil telefonların IMEI nömrəsi Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən qeydiyyata alınmayacaq. Bu barədə Nazirliyin rəsmi saytında məlumat verilib. Vurğulanıb ki, fiziki şəxslərin ölkə ərazisinə gətirdiyi mobil telefon və digər simsiz rabitə avadanlıqları gömrük məntəqəsindən keçirilən zaman yazılı və ya elektron formada gömrük orqanlarında bəyan edilməlidir. Ekspertlerin fikrincə bu qayda ölkəyə qanunsuz şəkildə mobil cihazlar gətirən şəxslərin əl qolunu bağlamağa xidmət edəcək. Amerika'dan məşhur markalı telefonu gətirirsiniz, onun orada çalış qiyməti 1200 dollardır, burada 800 dollarlıq siz vergisiz keçirmə imkanına malikisiniz. Həmin dövr məbləğlər arasında fərq 1200-dən 800 dolları çıxıb, 400 dollardan siz vergi ödəyəcəksiniz. Təqribən 35-36% məbləğə gəlib çıxır. 35-36% nədir? Təbii ki, burada 15% gömrük rüsumu, 18% əlavə dəyər vergisi və üstə gəldə o gömrük bəyannaməsi zamanı rəsmiləşdirmə xərcləri təqribən 35-36% bir vergi, gömrük rüsumu və rəsmi ödənişlərin həyata keçirilməsi baş tutur. IMEI kodun dəyişdirilməsinə görə nəzərdə tutulmuş cərmələr də aprelin 1-dən qüvvəyə minəcək. Qaydalara görə, əgər fiziki şəxs IMEI kodu qanunsuz dəyişirsə, burada cərmələr nəzərdə tutulur, 400 manat cərmə verməlidir. Məsələ belə deyək də, hüquqi şəxslər tərəfindən həyata keçiriləndə cərmə məbləği 12 manata qədər arta bilir. Yəni, bu sahədə hökumət vəziyyəti tənzimləməyə qərar verib, çünki doğrudan da bu sahədə rəsmi vergi ödəyən idxalçılar ciddi rəqabət çətinlikləri yaşayırlar. 28 mayda qanunsuz bir bazar formalaşmışdır. Siz daşı belə deyək ki, vergi verməməklə və hansısa formada telefonu ölkəyə gətirməklə vergi ödəyən sahibkar qarşısında haqsız qiymət üstünlüyünə malik idi. Vətəndaşlara təbii ki, daha ucuz olan vasitələrlə məhsul almağa üstünlük verirlər. Onu da qeyd edək ki, gömrük yoxlamasından keçirilən 50 min manat dəyərində malın bəyan edilməməsinə görə isə ya həmin mallar müsadirə edilir, ya da ümumi dəyərin 40%-dən 60%-nə dək məbləğdə cərimə edilir. Gömrük sərhədindən keçirilən və dəyəri 50 min manatdan yuxarı olan malların bəyan edilməməsinə görə isə 3 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası da verilə bilər.